Türkiyənin xarici işlər naziri Mevlud Çavuşoğlu Amerika Birləşmiş Ştatlarının dövlət katibi Entoni Blinkenlə keçirilən görüşdə müzakirə olunan məsələlər barədə danışıb. Entoni Blinkenlə görüşümüzdə qardaş Azərbaycanın təkliflərinin diqqətə alınmalı olduğunu söylədik, deyən diplomat Azərbaycan və Türkiyə qardaşlığından da söz açıb. Başda prezident İlham Əliyev olmaqla bütün Azərbaycanlı qardaşlarımız Türkiyənin hüquqlarını müdafiə edirlər. Biz də Azərbaycanın olmadığı yerlərdə eyni şəkildə qardaş ölkənin hüquqlarını müdafiə edirik çünki biz bir millət ediyən diplomat xüsusilə vurğulayıb